Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislayk ata bilməsin, hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Qocavənd rayonunda səfərdə olan Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov burada yeni istifadəyə verilən qərargah binasında komandir heyəti və qərargah zabitlərinin iştirakı ilə müşavirə keçirib. Avropa Birliği AKKOM-a bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Şəxsi heyəti Müqəddəs Qurban Bayramı münasibətilə təbrik edən Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Müşavirədə Azərbaycan-Ermənistan dövlət sərhədindəki və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti geniş təhlil edilib. Müdafiə Naziri bölmələrin maddi-texniki və döyüş təminatının gücləndirilməsi, hərbi qulluqçuların xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi, həmçinin şəxsi heyətin sayıqlığının artırılması barədə konkret tapşırıqlar verib. Kiber Təhlükəsizlik Əməliyyatları Mərkəzindən söz açaraq, müasir dövrdə istər müharibə, istərsə də sülh şəraitində informasiya kommunikasiya texnologiyaları sahəsində təhlükəsizlik tədbirlərinin görünməsinin xüsusi önəm daşıdığını vurğulayan Müdafiə Naziri kiber təhlükəsizliyin təmin edilməsində Azərbaycan ordusunun inkişaf etmiş ölkələrin qabaqcıl təcrübələrindən faydalandığını bildirib. Sonra yeni yaradılan əməliyyat hərbi hissələrinin fəaliyyətinə dair məruzələr dinlənilib və komandoların döyüş hazırlığına xüsusi diqqət yetirilməsi barədə müvafiq göstərişlər verilib. Müdafiə Naziri döyüş və mənəvi-psixoloji hazırlığın, həmçinin nizam-intizamın daha da artırılması, hərbi təyinatlı obyektlərin mühafizəsinin gücləndirilməsi, şəxsi heyətin qayğısına və sağlamlığına xüsusi diqqət yetirilməsi, eləcə də təhlükəsizlik qaydalarına əməl olunmasına nəzarətin gücləndirilməsinin vacibliyini vurğulayıb. General-polkovnik Həsənov azad edilən ərazilərdə dislokasiya olunan hərbi hissələrdə qoşun xidmətinin təşkili, həmçinin xidməti döyüş və sosial məişət şəraitinin daha da yaxşılaşdırılması məqsədi ilə yeni hərbi infrastrukturun yaradılması istiqamətində görülən işlərlə bağlı göstərişlər verib. Azərbaycanın suverenliyi, müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin və sağlamlığını itirən döyüşçülərimizin ailələrinin hər zaman olduğu kimi Qurban Bayramı ərəfəsində də diqqət mərkəzində saxlanması ilə bağlı Müdafiə Naziri müvafiq vəzifəli şəxslər qarşısında tapşırıq qoyub. Sonda hərbi xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyyələr təqdim edilib.